Salam Əziz kanalının izləyiciləri, sizinlə növbəti müzakirə saatında görüşürük. Qonağımız Humel Psixologiya Mərkəzinin rəhbəri, psixoloq Tariyel Fazıloğludur. Tariyel bəy, xoş gəlmisiniz. Bu pandemiya dönəmində bizə vaxt ayırıb gəldiyiniz üçün təşəkkür edirik. Yəni sizin bugünkü qonağımız olması təsadüfi deyil. Yəni bilirsiniz ki, koronavirus infeksiyasından mübarizə çərçivəsində ölkədə karantin rejimi elan eləyib. Amma karantin rejimi elan olmasına baxmayaraq, təbii ki, öncə sərtləşdirildi rejim şərtləri, daha sonra yumuşadıldı. İndi isə həftə sonları ancaq evdən çıxma qadağası var. Lakin əhali bu qadağalara da yəni, riayət eləmir. Eyni zamanda əhali arasında inananlar və inanmayanlar, yəni iki yerə bölünübdür əhali. Kimisi deyir ki, bu uydurmadır, Amerikanın uydurmasıdır, kimisi deyir bu olmayan bir şeydir, sadəcə insanları xofa salmaq üçün uydurublar. Yəni, sizi bir psixoloq olaraq fikrinizi bilmək istəyirdik ki, yəni bu mövcud vəziyyətdə siz nə düşünürsünüz? Valla, mən bir psixoloq olaraq müəyyən mənada bu sahədə də az-çox məlumatı olan, mütəxəssis deyiləm, amma məlumatı olan birisi olaraq bir şey söyləyə bilərəm ki, koronavirus uzun müddətli var. Yəni, 60-cı illərin əvvəllərindən tibbə məlum olan koronavirus viruslar ailəsi var və bu ailənin də böyük bir ölçüdə şeyləri bəllidir. Heyvanlar, sadəcə heyvanlarda olan və insanlarda, insanlara mutasiya edən növlər də var. Yəni, qrip yaradan bir forma, virusdur. Bu həmişə olub, var və olacaq. Və bu günləri mən bir xəbər oxudum ki, Vəsifiyyə bu virusun şeyi tapılıb, vaksini tapılıb. Mən şəxsən o vaksinin tapılmasına inanmıram. Çünki el arasında belə bir söz var, deyirik, qrip müalicə ilə bir həftəyə, müalicəsiz 7 günə sağlayır. Ümumiyyətlə, qripin müalicəsi sistemik müalicədir. Yəni, immuniteti gücləndirən penisilin və ya antibiotiklərlə, immuniteti vitaminlərlə immuniteti gücləndirərək bədəni virusa qarşı mübarizəsini dəstəklədiyin zaman bədən özü virusa qalib gəlir və ona qarşı bir antitel formalaşdırır və eyni virusa bu eyni orqanizm bir daha tutulmur. Buna görə də virus mutasiya keçirir, hüceyrə quruluşu dəyişir və başqa formada təzən həmin orqanizmi xəstələndirə bilir. Və biz il ərzində bir neçə dəfə xəstələnsə, virus bir neçə dəfə dəyişir, mutasiya olmuş formasını dəyişir deməkdir. Bu qədər sürətlə mutasiya olunan bir virusa vaksini necə hazırlayacaqlar, o sadəcə olaraq mənim üçün maraqlıdır. Çünki eyni bir vaksin sadəcə bir hüceyrə quruluşuna təsir etmə gücü var. Hüceyrə quruluşu dəyişdirsə, o vaksin artıq o işə yaramayacaq. Yəni, bu da o deməkdir ki, bu uzun illərdə bunun vaksini, qripin vaksini tanınır və sistemik müalicə, sistematik müalicə metodu qrip üçün keçərdir. Və bugün də eyni qrip üçün o keçərdir. Qaldı ki, inanmağa, koronavirus bir qrip virusu olaraq var, bir daha deyirəm, olub, var və bundan sonra da daim olacaq. Niyə bu qədər şişirildi, niyə bu qədər bir anda bu virusla bağlı bir dünyada bir ajiotaj doğuruldu? Onunla bağlı bir şey deyə bilmərəm. Çünki komplo teoriləri çox gəzir, nə deyir, amma mənim tək anladığım budur ki, bunu kim, nə üçün, niyə bu dərəcədə qaldırdı bilmirəm. Amma tək onu bilirəm ki, bu virusun bu dərəcədə təqdimatı, bu dərəcədə aşırı stres fonunda, gərgin fonda təqdimatı insanlara heç də yaxşı şeylər vəd eləmir. Çünki insanlar psixoloji immuniteti yüksəkdirsə, fizioloji immuniteti yüksək olur və istənilən bir xəstəliyə qarşı gəlir. Belə bir misal var, hamınız eşitmişsiniz, deyil, adam var qripdən ölür, adam var xəstəlikdən sağalır. Bunların arasında tək fərq inancdır. Qripdən öləcəyinə inandığı üçün ölür, xərçəkdən sağlayacağını inandığı üçün sağlar. İndi bu da eyni bir şeydir. Yəni siz qara fonda, gərgin musiqi fonunda çox negativ tonlajlı xəbərləri verib, insanlara qorxu siyasəti
ilə insanlara müraciət elədiyiniz zaman, insanları manipülasiya etməyə çalışdığınız zaman, qorxu ilə qorxu hakimiyyəti qurmağa çalışdığınız zaman insanların psixoloji immuniteti aşağı düşəcək. Psixoloji immunitet aşağı düşdüyünüzə kortizol və stres hormonu yüksələcək. Bu kortizol yüksəldisə bədənin immuniteti, fizioloji immunitet aşağı düşəcək və orqanizm xəstəliyə açıq vəziyyətə gələcək. Məsələ ondadır ki, bunun sayəsində də konkret olaraq xəstələnənlər sayı artır. Bugün Azərbaycanda təəssüf ki, qorxu siyasəti aktivdir. Daha çox qorxu siyasətini istifadə edirlər. Bu isə xəstəliklər, xəstəlik yoluxanların sayını artırır, ölənlərin də sayını artırır. Bizdə deyəndə ən çox nə deyirlər? Deyirlər ki, beynəlxalq təcrübə beynəlxalqdır. Bax, beynəlxalq təcrübədən misal gətirmiş. İtaliya, İspaniya, Almanya 2020-ci ilin əvvəllərində, mart ayında, təxminən fevral-mart ayında qorxu siyasətini önər aldılar. İnsanları qorxuzmaqla xəstəliyin qarşısını almağa çalışdılar. Və tam təsir oldu. Əks effekt verdi. Əks effekt verdi və xəstələnlərin, qorxanların sayı çox sürətlə yüksəlməyə başladı. Aprel ayının ortalarından etibarən öncə İtaliya, sonra İspaniya və Almaniyada konkret olaraq tam tərs bir şeyə keçdilər. Psixoloji, geniş çaplı psixoloji marifləndirmə və motivasiyanın yüksəldilməsi üzərində ciddi kompleks işə vardılar. Və bu da çox qısa dönəmdə öz effektini verməyə başladı və əvvəl öncə yoluxanların sayında artım durdu, sonra enməyə başladı və bu günləri belə deyək də, günlük onlarda yoluxma 40-ın altındadır. Bizdə isə 300-ə yuxarı çıxır. Bu birinci səbəb. Yəni, o psixoloji yüklənmə, immunitetin yüksəldilməsinin sayəsində real vəziyyəti gördü. Çünki immunitet, psixoloji immunitet yüksələndə, motivasiya yüksələndə, fizioloji immunitet donanan yüksəlir. Yüksələndə yoluxanların sayı azalır, sağlamların sayı çoxalır və ölüm sayları da aşağı düşməyə başlayır. Amma nə zaman ki, sən qorxu şeyini yüksəltməyə başlayırsan, qorxunun dərəcəsini yüksəltməyə başlayırsan, sərt sistemə keçirsən. Necə deyilər, təsir əksinə əsr edər. Bəli, təsir, və salam, səndə də artır. Məsələn, keçən bu həft bundan qabaq ki, 2 günlük sərt karantin dönəmində yüksəldi. Yəni, yoluxanların sayı özdəki katastrofik şəkildə yüksəldi. Sonra 5 gün ərzində sabit qaldı, çünki insanlar o stresdən qurtula bildilər, çıxdılar, hərəkət elədilər, şey elədilər. Dalınca 2 gün təzədən oldu, yenidən yüksəldi. İndi o yüksəlmənin də bir qorxu faktorunun üzərində gələrək insanlarda qorxu faktorunu artırmaq və ciddi bir şəkildə də yüksəlişlərin artması, qarşısını almaq mümkün deyil, olmayacaq da. Nə zaman ki, psixoloji immunitetin yüksəldilməsi üçün real tədbirlər görüləcək, o zaman da fizioloji immuniteti yüksələcək və yoluxanların sayı da azalacaq, sağlamların sayı artacaq və problem daha çox çözüləcək. Yəni, çünki məsələnin bu tərəfi var. Ümumiyyətlə, insan beyninin belə bir funksionallığı var. Nəyə inanırsa onu yaşadır. Biz xəstələnəcəyimizə inanırsa xəstələnəcəyik. Xəstələnməyə inanmırıqsa, konkret olaraq deyiliksə, o daha çox. Bax, deyiliyə inananlarla inanmayanlar var. Dünyanın hər yerində, hər zaman, bugün belə deyil, 40 il bundan qabaq da belə olub, koronavirus ailəsinə malik viruslardan deyən, əsasən xroniki xəstəliklərdən əziyyət çəkən, əsas qruplar üçün təhlükəli virus. Bu həmişə belə olub. Həmişə də bu belə olacaq. Müəyyən mənada sağlam insanlara o xəstəliyi insanlar heç hiss etdirmədən şəkildə keçirlər, bədən immuniteti yüksəkdir deyə o virus bədənə düşdüyü halda bədən özü onu neytrallaşdırır. Sənin onu hiss etmənə belə gərək qalmır. Amma xüsusilə xəstə olan adamlarsa bu hər zaman da belə olur. Mən çox sadə bir misal deyim. 2019-un sentyabr-dekabr ayları arasında hamımız yaşadıq onu, Azərbaycanın demək olar ki, 70%-ı xəstələndi, 40-40-ı qızdırımından xəstələndi. Bəli, mən də onun söhbətimizi ona gətirəcəkdim. Xəstələndi. Bəli, ağır öksürəyiydi, koronavirusun bütün əlamətləri var idi. Onda belə çıxıb, biz zaten o koronavirusu keçənliyi yaşamışdıq. Sadəcə bu xof yox idi. Xof yox idi və ailələr ciddi şəkildə bu boyda sarsıntı keçirmirdi və ölüm halları da yetərli az idi. İnsanlar xəstələndilər.
sağaldı, müalicə oldu, sağaldılar. Skoriyada, yəni təcil yardım müraciət edilir. Amma əksəriyyəti evdə sistemik müalicə ilə, sistematik müalicə ilə problem çözüldü. Həmşəki kimi. Bəli, həmşəki kimi. Hər il yazda və payızda qrip sezonu olur. Yazda əkən səbəbi o idi ki, yaz dönəmində qanın oyanması deyilir, yəni qanın durulma prosesi başlayır. Bədən orqanizm qış rejimindən yay rejiminə keçir və keçdiyi zamanda o oyan bütün qış dönəmində aldığı yığılan bütün o soyuq dəymələr, virusları o anda aktivləşir və aktivləşəndə qrip dönəmi olur, yaz dönəmi. Bir də payız dönəmində o qriplər olur. Çünki bədən yüksək yay rejiminə uyğundur. Amma havalar yay rejiminə... İstərsiniz həm iqlim dəyişikliyi var. İqlim dəyişikliyi dönəmində o normaldır. Normal vəziyyətdir. Yəni, ilin dünyanın hər zamanı bu iki dənə dönəmdə, həssas dönəmdə olur, olacaq. Siz bunun qarşısını alamazsınız. Amma insanlara xof verərək daha çox ölməlidir. Ümumiyyətlə, qorxu faktor, elə bir faktor. Mən çox sadə bir şeyim. Dünya Səhiyyə Təşkilatı dəfələrlə bunu açıqlayıb ki, xərçəkdən ölənlərin sayından, stresdən ölənlərin sayı 7 dəfə çoxdur. 7-9 dəfə çoxdur. Yəni, il ərzində dünyada 7,5 milyon insan xərçəkdən dünyasını dəyişirsə, stresdən ölənlərin sayı 50 milyon üzərindədir. Və siz bu standart bir həyat dönəmində verir. Amma siz bunu daha da artırırsınız və konkret olaraq yüksəlmə, stres faktorunu əhali arasında daha da süni şəkildə yüksəldirsiniz. Çox sadə bir şey deyim sizə. Müalicənin dönəmində, koronavirus məsələsinin ilk başlarında ölənlərə baxın, ölənlərin əksəriyyəti xronik xəstəliklər olan və yaşı 60-ın üzərində olan insanlar idisə, bu günləri ölənlərin arasında gənclər var. Bəli, gənclər, bu yaxınlarda bayaq sizin söhbət əsnasında qeyd edilir. 35-34 yaşında bir insan, heç bir xəstəliyi olmayan bir insan koronavirus diaqnozu pozitiv çıxdığına görə öldü. Adam müalicəyə belə cavab vermədi. Niyə? Çünki o qorxu, o xof konkret olaraq insanda öləcəyi ilə bağlı inancı tam formalaşdırır və stres kortizol hormonu yüksəkdir və bədənin bütün immunitet sistemini iflic eləyib, sıradan çıxardır və insan ölür. Yəni, çox yox, keçən ilin sonlarında məşhur bir dünya çempionu idmançı qrip tutan kimi ölmədi mi? Azərbaycanda oldu. Qaydası döyüş üzrə. Bəli, müalicə xəstəxanaların hansına da apardılar. Apardılar, yəni, çatdırmadılar da, yəni çatmamış, öldü. Niyə? Çünki o adam ona inanır. Xəstəlikdən xəstələnməkdən qorxduğu üçün qorxduğuna başına gəldi. Yəni, konkret olaraq xəstələndiyini hiss etdi, öskürəcək, həmən ürəyə dayandı adam, çünki qorxurdu ölməkdən. Stresdən və? Bəli, stresdən öldü. Adam xəstəlikdən yox, stresdən öldü. İndi də stres faktorunu bu qədər yüksəldirsinizsə, yəni bunu... Yəni, agresiya da artır. Bəli, agresiya, hələ mən oraya girmirəm, agresiyanın artması, əhali arasındakı şiddətin artması, məsələn, pandemiya dönəmində dediyimiz karantin dönəmində boşanmalar ən az 2 dəfə artıb. Mən hakim dostlarım var, onlarla hərdən söhbət edirik. Deyir ki, əgər biz 2019-da hər bir hakimə verilən 8-9 işdən 2-3-ü boşanmıydısa, indi hər 8-9 işdən 7-8-i boşanmıdır. Yəni, ailə içi şiddət də... Yəni, bəli, ailə içi şiddət də o başqa məsələ, mütəşəkkil cinayətkar başqa məsələ, avtomobil qəzalarının artışı başqa məsələ. Niyə? Çünki insanlar stresli halda hərəkət edilir. O da kütləvi psixoz vəziyyətdir. Bir də bu naməyənlik də var ki, bu işin sonu, bəli, yəni bu işin sonu necə olacaq, nə zamana qədər, yəni istər-istəməz biz yəni alışdığımız, öyrəşdiyimiz həyat ritmindən, yəni həyat şəraitindən birdən-birə gəldik təcridə. O olmaz, bu olmaz, günlük yəni alışqanlığımızdan vazgeçdik. Pilos da bütün bunlardan əlavə, yəni qeyri-müəyyənlik deyirik. Ən dəhşətli psixoloji pozuntuların kökündə də bir qeyri-müəyyənlik gəlir. Qeyri-müəyyənlik kütləvi depressiya halıdır. Yəni, bəlkə tarixdən eşitmişsiniz. Amerikada 29-34-cü il iqtisadi böhran dönəminə adı niyə böyük depressiya dönəmidir? Çünki insanlar qeyri-müəyyən dönəmidir və
o dönemde depresiyadan ölenlerin, depresiyadan eziyet çeken ve intihar alan sayı Amerika tarihinin en yüksek haddiydi. Yani insanlar sadece olarak ne olacağını bilmedikleri için o gayrimüeyyen kaos döneminde kaosun gerginliğine dözemediler ve kütlevi intiharlara gelirdiler. İndi siz insanları konkret olarak gayrimüeyyenliğe sürüklemeyle problemi çözebilmezsiniz. Eğer bugünleri eğer deyilirse ki biz fikirləşirik sentyabrda məktəblər açıla bilər, amma o da tam dəqiq deyil, qeyrməyən. Yəni, siz bu nə deməkdir? Ən azı milyon yarımlıq uşağın qeyrməyənliyin çəkildə saxlanılmasıdır. Bu uşaqların böyük bir hissəsi yuxarı siniflərdir və bu yuxarı sinif uşaqlarında hamısının gələcəklə bağlı planları, arzuları, şeylərdir. Misal üçün, məzuniyyət, virtual məzuniyyət. Virtual məzuniyyət bizə nə qədər depresiv vəziyyət yaratdı ki, olaraq. Yəni, hamı gözləyirdi ki, çox gözəl qeyd etməklə, şənlənməklə. İndi təsəvvürün, bu uşaqların hamısı böyük bir boşluğa düşdülər. Çox ciddi şəkildə boşluğa düşdülər. Bu boşluğun fəsadlarından biri. Bu boşluğa düşən insanlar neyin edirlər? Ən çox zamanlarını telefon və kompüter qarşısında keçirdəcəklər. İnternet asılılığı artacaq. Onlar virtual həyatda daha çox asılı olacaqlar, real həyatdan qopacaqlar. Və düşün, bir ildən sonra ciddi bir şəkildə ciddi əqli geriliyi, sosial fobiyası yüksələn, antisosial bir kütlə formalaşmış olacaq. Bu kütlələr, bu kütlə konkret olaraq sosial müqavimətə, sosial immunitetə, sosial səbrə, dözümsüzlüyə, dözümlüyə tamamilə yad bir qrup olacaq. Və bu adamlar intihara daha açıq olacaqlar, psixoloji pozuntulara daha açıq olacaqlar, konkret olaraq aqressiyaya daha açıq olacaqlar, affekt vəziyyətinə daha tez düşəcəklər, ölüm halları daha açıq olacaq. Yəni, bunların hamısı nəzərə alınmalıdır. Psixoloji maariflənmək işi buna görə o qədər vacib məsələdir ki, bu addım-addım elə gedilməlidir. Hə, biz insan maddi və şey məsələlərini düşünürük. Mənim, amma bu tərəfi var. Yəni, bunun mənəvi psixoloji tərəfini sən düşünməsən, daha çox məhv olacaqsın. Belə bir psixologiyada belə bir format var. Əgər bir insan nə istədiyini bilmirsə, onun seçimi negativ olacaq. Əgər bir insan həyatda hədəfləri, maraqları yoxsa, o zamanı onun özü üçün daha zərərli şeylərə dolduracaq. Niyə? Çünki insanın üç kimliyi var da. Bir personası var, insanlara təqdim elədiyi kimliyi var. Bir mən duyğusu var. Bir də kölgə dediyimiz heyvani kimliyimiz var. O instinktiv ehtiyaclar. Əgər bu mən, ortadakı mən hədəflərə bağlı deyilsə, heyvani kimliyimiz önə çıxır, personanı formalaşdırır. Və daha çox yemək, içmək, əyləncə, seks və daha çox aqressiya özündə birləşdirən bir kimlik ortaya çıxacaq. Və bu kimlik böyük aqressiv bir kimlikdir və sən bu kütləni idarə edə bilməzsən. Bu kütlə dağıdıcı kütlədir və bu dağıdıcı kütlənin heç bir dəyərləri yoxdur, heç bir qanunlara, qaydalara tabi olma kimi bir istəyi yoxdur, nihilist düşüncəyə sahibdirlər və sən bunun qarşısında sadəcə güc faktorunu qoyanmazsın. Güc faktorunu qoyduğun zaman o daha da agresivləşəcək. Yəni, bütün məsələlərin kökündə bax, bu dərəcədə ciddi bir proses durur və sən bu prosesi düzgün şəkildə dəyərləndirməyib, idarə etməsən, sən sabah o kütləyindən üzrə qalacaqsın. Sən o kütləyindən üzrə qaldığın zaman sən artıq dövlət, millət, dövlətin gücü, ordunun gücü bu şeyləri unut. Yəni, bu artıq olmaq. Nihilist bir düşüncəyə sahib. Misal üçün, yasama hadisələrində fakt göründü də. Yəni, qarşı durma bəlli oldu. Yəni, həm stressə məruz qalan əhali, yəni yaşayış sakinlər. Zaten agresiv bir şeyə qalan, xarakter meyli olan bir polis kütləsi. Yəni, mən deyirəm ki, Azərbaycan Daxili İşlər Naziri 2 ildən çox idi ki, insanların gözündə pozitiv polis obrazını yaratmaq üçün ciddi xərclər çəkirdi. Ciddi obrazlar yaradırdı, daha çox insanlara fayda verən, insanlara xeyrxahlıq eləyən polis obrazı. Yəni, izlədələnmiş
imicini düzeltmeye çalışırdı. O biraz insanları daha çok insanlara reklam lanse edirdi ve insanlara göstermeye çalışırdı ve polisin bir imicini, müsbet imicini yaratmak istedi. Bir de o hadisinin kirli eziyet hiç gitti şimdi. Yani çünkü kövrek de hele bu, insanlar hele ona inanmadılar. Çünkü Azerbaycan insanı ümumiyyətlə böyle bir total bir güvensizlik problemi var. Azerbaycan insanın ne hakimine, ne hekimine, ne müəllimine, ne ordusuna, ne polisine, ne devletine, ne memuruna ve en esası da ne de özüne inanır. Azerbaycan insanı ciddi bir şekilde çok sade bir şey. Tezelce green card ya şeye geçirildi, lotereya geçirildi. Azerbaycan'dan hemen green card'a 400.000 adamın müracaat ettiği konkret olarak ortaya çıktı. 400.000 adam, bu adamların ekseriyyeti İngiliz dilli, müeyyen peşe sahibi, müeyyen mənada, müeyyen o beyine sahip yani olan insanlar. Yani 400.000 beyin ölkəni tərk etmeye hazırlar. 400.000 hələ qeydiyyatdan kesə bilərdi. Bunu dördə vurur, ənin hər dördə biri keçə bilir də. Yəni bu milyon yarımlıq müraciət deməkdir, mücəhd deməkdir. Bu bir dənə Amerika'ya verilən müraciətdir. 10 milyon əhalinin 1 milyon yarım əgər... 15% deməkdir. Sən 15%-in konkret olaraq bir şeyə cəhd edir, bu açıq cəhddir. Bunun Amerika'ya, sırf Amerika'ya getmək istəyəni bu qədər. Hələ Avropa ölkələri var burada. Avropa'ya getmək istəyəni nə qədər? Türkiyəyə köçənləri nə qədər? Rusiyaya köçənləri nə qədər? Bu beyin axı. Yani bir ölkənin en büyük serveti kapitalı insan. Düşünen beynidir. Beyin. Beyin kapitalıdır, insan kapitalıdır. Yani gəlin belə baxaq da, Avropanın nə ciddi bir faydalı yeraltı serveti var, nə bir şey var. Ama dünyanın en güclü ölkələrdir. Fransanın elə bir şey yoxdur ama illik dövriyəsi, yani büdcəsi 2 trilyona yaxındır. Niye? Səbəbi də? Səbəb bəli. İnsan, beyin. Bəli. Almanya onun için. İtalya onun kimi. Yani konkret olarak insan beynin, beynin fonksiyonu. Bizlər dağılanda bu beyin axınını yani bir dəfə yaşadı. Bəli, zaten biz sadece çətinlikdən yana yaşadı. Yani mən çok sadə bir şeyim de. Türkiye üniversitelerinin əksəriyyətində fizika laboratoriyası, yani riyaziyyat laboratoriyası. Konservatoriyaları belə Azərbaycandan gedən mütəxəssislər yaratdılar. 90-cı illərdə, yani buradan gedənlər namısı. İstanbul Üniversitesi'nin konservatoriyasını Azerbaycan'dan gelen musikçilere yarattı. İzmir'dekini Cavanşir Gülüye ve onun kimler getirdi. Fizika, Türkiye'nin ilk fizika laboratoriyasını Azerbaycan'dan gelen alimler yarattı. Riyaziyyat ressamlık məktəbini Azerbaycan'dan gelen ressamlar yarattı. Ne kadar biz itki, Azerbaycan'a yani itki verildi. Yani bu adamlar getirdi ve yarattı. Türkiye bugünler onlardan necə də faydalanır? Hələ mən sadece Türkiye gedənlərdən danışıram. Hələ yani bu Avropaya, Amerika'ya, obisinə gedənlərdən danışmıram. İndi düşünün. Və bu beyin axını hələ də davam edir. Niyə? Total bir güvənsizlikdən dolayı. Bu insanlar biraz oxuyan, biraz şeyləyən kimi konkret olaraq o qədər dövlətə, millətə bəlli bir güvənsizlik var ki, burada qalmaq istəmirlər. Yəni bu insanların o vətən duyğusu, milli kim təsir keçdiyi, dövlət təsir keçdiyi duyğusu yoxdur. Bu adamları qınamaq da olmaz. Çünki bu adamları necə qınayacaqsın? Çünki bunlarda o güvən formalaşdırılır. Bəs bunu aradan qaldırmaq üçün nə etməliyik? Yani, mümkündür. Bunun üçün ciddi bir şəkildə bir daha söyləyəm. Ölkədə geniş, kompleks, psixoloji maariflənmə işi aparılmalıdır. Güvən problemi, güvənsizliyi ortadan qaldıracaq. Motivasiyanı yüksək tutacaq, insanları konkret olaraq dövlətə güvən formalaşdıracaq və güvəni konkret olaraq güclü tutacaq motivasiya sistemli bir psixoloji maariflənmə kompleks tədbirləri görülməlidir. Bunu edərsə, maksimum 3-5 ilə ölkədə vətəndaş-dövlət münasibətlərindəki bu qədər uçurumu ortadan qaldırmaq olar. Demək olarmı ki, hal-hazırda indiki bir şərait bir növə bunun üçün şansdır. Yani. Şansdır sadəcə olaraq. Biz bu şansı tam tərsini istifadə edirik də. Qorxunu daha da yeridirik. İnsanların dövlətlə olan inancını daha da azaldırır. Məsələn, çox sadə bir şey deyim. Azərbaycanda dəfələrlə dedilər ki, iş adamlarından bağlı biz sizə dəstək olacağıq. Amma çok cüzi, kısa... Elementar 190 manat, mesela işsizlik, kim, kim, o, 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 kim
Amma gəl belə vaxtda, elə mən hələ onu qoyuram belə. İş adamlarına dedilər ki, kömək olmazlar. Sizə zərəriniz qarşılanacaq. Sonra dedilər ki, yox, zərəriniz qarşılanmayacaq. İşçiləri işdən çıxartmayın, işçilərin maaşını verəcəyik. Dedilər ki, heç olmasa, iş adamları dedilər ki, heç olmasa bunu. Onu da bəlli bir neçə qrupa aid elədi, ancaq onlara verdi, geri qalanlarının sizə aidiyyəti yoxdur dedi, onları da sildi, onlara yani, da verilmədilər. Burada da bir ayrı seçki yarandı. Burada da bir ayrı seçki yarandı. İpilus da verdiyi pul var da, o verdiyi pulu da vergi və disinfarinlə təzən geri aldı. Yəni dövlətin ayırdığı yardımdan təkrar vergi göndərdilər, vergi və disinfar aldı. Yəni o pulu da ona geri aldı. Yəni nə oldu? Bu, belə olanda, özə deyirik ki, qeyri neft sektorun işə verəsin. Yəni belə olan halda, o iş adamı təzədən burada hansısa bir iş qurmağa meyilli olarmı? Yəni sən bu adama qeyri neft sektorun işə verətdirmək üçün sən birincisi dövlətin dövlət olan güvəni formalaşdırmalısın. Mənim dövlətim mənim arxamdadır. Mənim dövlətim məni qoruyur. Mənə dəstək olur düşüncəsini formalaşdırmadan qeyri neft sektorunu inkişaf elətdirəmsin. Mən çox sadə bir şey deyim sizə. Dünyanın əksər ölkələrində belə bir biabırçılıq yoxdur. Ən son Sovet hökumətində var idi və Sovet hökumətində əksər də artıq ondan imtina edib. Məsələn, Gürcüstan belə ondan imtina edib. Əmək haqqının 22%-i 200 manatdan sonra 15%-ini əmək haqqı fondunun iş adamı şey ödəməlidir. Desenfeyə ödənməlidir. Niyə? Çünki Vergilər Nazirinin açıqlaması budur ki, Azərbaycanda 50-lərə veriləcək pul oradan formalaşır, müavinət oradan formalaşır. Gəlin baxaq, Azərbaycanda 350 minə yaxın 50 var. Yəni, müavinət alan insan 350 minə yaxın. Bu, mən deyilmə, bu rəsmi statistikadır. Bunların ən yüksək halda, ən yaxşı halda minimum əmək qədər çevirilir ki, əslində elə deyil. Yəni 100, 150, 140, 190 manat alır əksəriyyəti. Birinci, ikinci, üçüncü dərəcəyə görə. Bu adam minimum əmək hesablasa, 350 min minimum əmək hesablayın, harca bu gəlir çıxır 8 milyona yaxın. Bir ay ərzində onlara ödənən məbləğdə 8-10 milyon deyək ki, 10 milyonluq bir ödənir. Bu bir il ərzində 120 milyon deyək. Azərbaycanın 1,8 milyon əmək müqabiləli işçi var. Minimum əmək haqqı ilə bu adamların ödədiyi pul 52 manatdır. Bir ayda həmin fonda iş adamları hələ minimum haqqı ilə 120 milyon pul ödəyir. Təsəvvürsüz bir ayın pulu ilə bir ilin müavinətini ödəyə bilirsiniz. Bəs 11 ayın pulu nə olur? İkincisi, dünyanın heç bir yerində konkret, məsələn, ən uzağa getməyə, Gürcüstanda belə, elə bir şey yox. Yəni, bizim qədər zəngin olmayan yəni. Hə, sadəcə 10 işçidən yuxarı işçisi olan şirkətlərin öhdəliyi var. Bir nəfər 50 olan insanı işə götürür və onun əmək ödəyir. 20-dən çox olanı 2-nə. Hər 10 nəfərə bir dənə şey. Bəli, kvota qoyulur. Yəni, ona görə də 50-li olan adam həm özü iş mühitinə, istehsalata daxil olur, bir faydası olur. Həm cəmiyyətdən, həm təcrüb olunur, həm də pul müəyyənmədir, gəlir olur. Və şirkətlər də bunu edirlər. Çünki buna zaten ehtiyacları var, edirlər. Amma o pulu da ödənir. Amma indi gəlin baxaq. Onu bir dənə o əmək fondu ilə İş adamı zərər görür, çünki 10 minlik pul ödəsə, 2 min əlavədən pul verməlidir. 10 minlik əmək haqqı fondu varsa, 2 min əlavədən pul verməlidir və o onun nə özünə işi, nə özünə yarayacaq, nə şeyinin əvəzləşməsi yoxdur, nə özünə yarayacaq, nə də işçiyə yarayacaq. Aidiyyat yoxdur, o pul haveriyyidir. Ona görə də şirkətlər əksəriyyəti işçiləri minimum əmək haqqıdan işçi maaş yazır, avtomatik işçi əmək haqqı fonduna qəpik quruş yedir. Sahibkar da itirdi, işçi də itirdi. Doğru mu? Minimum əmək haqqı yazdığına görə dövlət də itirir. Çünki əmək haqqı fonduna, sosial müdafiə fonduna, dövlət sosial müdafiə fonduna normal şəkildə ödəmə olur. Amma sən bu 22%-i ləğv edəsən, işçi, sahibkar, hər kəsin maaşını verdiyi, aldığı qədər ödəsə, çünki biləcək ki, ödəyəcək. Bu, ona sərf edir, çünki onu xərc olaraq yazar biləcək.
xərc olaraq əvəzləşdirə biləcək. İşçiyə sərf eləyir, konkret olaraq bilir ki, əmək haqqı fonduna, gələcəkdə yığılacaq əmək haqqı fonduna yani, ciddi bir şəkildə məbləğ formalaşacaq. Dövlətə də sərf eləyir, çünki həm statistikası doğru olacaq. Eyni zamanda da zaten burada işini itirmir, çünki minimum əmək 250 manatı, 250 manatı deyək ki, şeyləyən, bu maaş verən 52 manat ödürsə, amma əksər et ki, bugün 500 manatdan aşağı işləyən yoxdur da, deyək ki. Əmək, sən demiş faizi çıxsın, sahibkə götürüb adama həqiqətən də 500 manatını verəcək, onun 500 manatını yazar, sən artıq ondan əmək, sosial müdafiə fonduna 50 manatı yenə tutmuş olacaqsan 10%-nə. Yəni, sən də burada heç bir şey etdin. Sən əksinə, həm sənin güvənin artacaq, həm sənin yəni, güvənin artacaq. Yəni, qarşılıqlı güvənin artacaq. Hər baxımdan xeyirir. Yəni, baxın, bunun özü ilə güvənsizlik yaradır. İş adamlarından bağlı güvənsizlik yaradır. Yəni bu, üzüşürəm, sözü kesirəm vaxt baxımından, yəni bu vəziyyətdən çıxış yolu olaraq nəyi təklif edirsiniz? Dediyim kimi. Yəni, misal üçün niyə gətirirəm? Operativ qərargah bilirsiniz ki, mütəmadiyyən mətbuat konferansı keçirilir və sizin də dediyiniz kimi, ölkədə bu stres altında yaşayan bir əhaliyə, hələ indi kimi orada bir psixiatr, bir psixolog, yəni ixtisaslaşmış bir kəs. Mütəxəssis orada heç vaxt çıxıb eşini deməyib. Bəli, hələ indi kimi deməyib. Yəni, bununla bağlı son olaraq birincisi, təcili Azərbaycanda qorxu siyasəti dəyişilməlidir. İnsanlara qorxu aşılayan informasiyalar yox, insanlarda motivasiyanı yüksəldəcək. Hətta bir psixoloji dəstək bir xəttə də yaranmalıdır. Halbuki labid idi. Bəli, yəni, amma olmadı. Psixoloji, psixoloji immuniteti yüksəldəcək, konkret, kompleks psixoloji maariflənmiş aparılmalıdır sürətli şəkildə ki, ölkənin psixoloji çeyinin yüksəldilməsi, immunitetin yüksəldilərək konkret olaraq insanların motivasiyanın fizioloji immunitetini yüksəldib, xəstəliyin tutum, yoluxmanın və aşağı düşməsi, sağalmanın yüksəlməsini təmin edək. Bunun başqa bir variantı yoxdur. Siz insanlara qorxu aşılayaraq heç vaxtını qarşısına alınması, əksinə qorxu yoluxmaların sayını artıracaq. Başqa bir alternativi yoxdur, zaten bunda yaşayırıq. Təşəkkür edirəm. Üzrü sayın, vaxt baxımından, yəni vaxtımız sona yetdiyi üçün. Amma ümid edirəm ki, pandemiya, karantin dönəmi davam eləyir. Karantin rejimində sizinlə görüşlərimiz artıq çox olacaq və heç olmasa operativ qərargahın boş bıraxdığı bu yeri biz sizinlə doldura biləcəyik ki, və vətəndaşlarımıza ehtiyacları duyduqları, ehtiyac yəni dinləmək istədikləri, görmək istədikləri psixoloji dəstəyi sizin vasitəsilə onlara göstərəcəyik. Əziz izləyicilərimiz, təşəkkür edirik ki, bizimlə idiniz bugün. Müzakirə saatında mən Vəfa Fərəcova və qonağımız Humeyl Psixologiya Mərkəzinin rəhbəri, psixoloq Tariyel Fazil oğlu idi. Salamat qalın, sağlam qalın, növbəti görüşə qədər sağ olun.